Salam əziz valideynlər. Yazdığınız gözəl rəylərə görə təşəkkür edirəm diqqətinizə görə. Çox şadam ki, izahlarım valideynlər tərəfindən, uşaqlar tərəfindən bəyənilir və onlara kömək olur. Bugün səhifə 57-də olan tapşırıqlar izah edəcəm. Artıq hərflərin də yavaş-yavaş sonuna çatırıq. Bir neçə hərfimiz qalıb ki, biz əlifbada olan bütün hərfləri keçək. Tapşırıq A-ya baxaq. Uyğunluğu müəyyən edib cümlələri yazın. Gəlin baxaq. Tısbağı asda. Biz əlbəttə ki, bunu nə ilə əlaqələndirəcəyik? Tısbağa və dovşana aid olan mətnimizi əlaqələndirəcəyik. Tısbağa asda neyini yerdi? Yeriyirdi. Biz həmin tapşırığı dəftərdə yazmış olsaq necə yazacaq? Mən sadəcə olaraq birinci cümləni yazacağım. Nümunə kimi digər cümlələrdə özünüz ona uyğun dəftərə uşaqlara köçürdəcəksiniz. Tısbağ asda yeriyirdi. Mən əvvəlcə yazacağım. Ayın tarixi, hansı gün yazırsınız, onu yazacaqsınız. Və daha sonra altından yazırıq. Tapşırıq. Məsələn, tapşırıq hansı tapşırıq idi? Tapşırıq 4A yazırıq. 4A və ya A da yaza bilərsiniz. Daha sonra yazır 1. Birinci nöqtə qoyursunuz və ya fərqi yoxdur, belə bir xətt çəkirsiniz. Hər ikisi birinci deməkdir. Birinci bəli, bu şəkildə biz heyvanlara aid hərəkətləri, xüsusiyyətləri uyğunlaşdırıb cümlə formasında yazacağıq. Burada tısbağa aid olan hərəkət hansıydı? Onun asta yeriməyi idi. Tısbağa asta yeriyirdi və cümlə şəklində yazdı. Daha sonra dovşana aid hərəkət hansı oldu mətində? Dovşan dincəlirdi. Nəyə dedi dincəlirdi? Dovşan dincəlirdi. Dovşan ilə tısbağa yarışırdılar. Deməli, hər ikisinə aid olan hərəkət hansıdır? Onların yarışmalıdır. Və eyni şəkildə ikinci cümləni 2 qoyacaqsınız, yazacaqsınız. Dovşan dincəlirdi. Üçüncü cümlədə həmçinin yazırsınız. Dovşan və tısbağa yarışırdılar. Yəni, biz bu tapşırıqla artıq hərəkət bildirən sözlərə ilk addımı atmış oluruq. Bəs hərəkət bildirən sözlər nədir? Hərəkət bildirən sözlər o deməkdir ki, gəlin ad bildirən sözləri təkrarlayaq. Ad bildirən sözlər nə idi? Nəyinsə adını bildirmək. Yəni, isim idi. Mən artıq keçən videomuzda izah eləmişdim. Əşyanın adını bildirmək. Məsələn, əşyanın adı nə ola bilər? Qələm. Mənim dərs oxuduğum vəsaitin adı nədir? Kitab. Yazdığım vasitə, alət nədir? Qələm. Yəni, həmin alətin adı, vasitənin adı nədir? Qələm. Və yaxud da ki, İnsanın adı nə olur? Adı. Aysel, Aydan, Aygün və s. Və yaxud da ki, hər hansı bir peşə olur, sənət olur, onun da öz adı var. Məsələn, müəllim, həkim. Bunlar ad bildirən sözlərdir. Həmçinin məkanın adı olur. Məsələn, park, kənd, rayon, şəhər, ölkə və s. Deməli, bunlar ad bildirən sözlərdir. Hərəkət bildirən sözlər o deməkdir ki, həmin sözlərdə müəyyən hərəkət var. Məsələn, gəlin baxaq və hərəkət bildirən sözlər əsasən nə etdi, nə edir, nə edəcək suallarına birinə cavab verir. Əlbəttə ki, hərəkət bildirən sözlərin də sualları genişdir. Sadəcə olaraq biz burada hələ ki, ilkin məlumat kimi nə edir sualından istifadə edəcəyik. Gəlin baxaq. Üzür. Nə edir? Üzür. Üzərkən nə hərəkət edir? Bizim ayaqlarımız, qollarımız, başımız hərəkət edir. Əsasən, qollarımız və ayaqlarımız. Qaçır. Nə edir? Qaçır. Qaçmaq nədir? Hərəkət bildirən sözdür. Deyirik ki, nə edir? Yəni, hansı hərəkət edir? Nə edir? Ayaqları ilə qaçdığı üçün hərəkət sayılır. Hərəkət edir. Tullanır. Nə edir? Tullanır. Tullanarkən onun ayaqları hərəkət edir. Nə edir? Tullanır. Sürür. Nə edir? Sürür. Bu da hərəkətdir əlbəttə ki, çünki onun ayaqları hərəkət edir. Tapşırıq B. Hərəkət bildirən sözləri seçib cümlədə işlədin. Cümlədə işlətməyi də indi mən nümunə şəklində dəftərdə necə yazırıq onu
birini izah edeceğim. Ayı. Ayı sözü sizce ad bildirir, hareket bildirir. Elbette ki ad bildirir. Heyvanın adı ayılı. Ne ayı? Yazır. Yazır sözü elbette ki hareket bildirir. Ne için? Çünkü biz yazarken elimiz hareket edir. Yazır neydir? Yazır. Bəli, bizim sözümüz hansıydı? Hərəkət bildirən sözümüz. Yazır sözüydü. Və mən yazır sözünü cümlədə işlətdim. Aydan dərslərini yazır. Deməli, biz qayıdırıq yenə kitabımıza. Burada hərəkət bildirən sözləri tapırıq və yenə cümlədə işlədir. Oxuyur. Nəyidir? Oxuyur. Deməli, oxuyarkən dilimiz, dodağımız, gözlərimiz hətta hərəkət edir də. Çünki biz oxuduqda gözlərimiz sağa-sola gedir. Və s. Deməli, bu nədir? Hərəkət bildirən sözdür. Oxuyarkən ağzımız tərpənir. Deməli, oxuyur. Nədir? Hərəkət bildirən sözdür. Və gəlirik. Biz nə edirik? Cümlə yazırıq. İki qoyuruq. Mən də burada ara qoyuram belə boşluq. Çünki bu vərəq birinci sinif vərəqinə uyğun deyil. Lakin uşaqlar birinci cümləni buradan yazırlarsa, ikinci cümləri onun altından yazacaqlar. Oxuyur. Oxuyur sözünə necə cümlə qura bilərik? Siz özünüz qurmayın. İcazə verin, uşaqlar qursunlar cümlələri. Məsəl üçün, deyirik ki, o, əlbəttə ki, hələ ki, uşaqlar balaca olduğu üçün biraz qısa cümlələr istifadə edəcək. O, şeiri oxuyur. Nə oldu? Biz burada oxuyur sözünü cümlədə işlətdik. Deməli, biz həm də görürük ki, hər dəfə hərəkət bildirən sözləri harada işlədirik? Cümlənin sonunda. Bəli, uşaqlara onu da xatırladın. Çünki gələcək illərdə, gələcək mövzularda bu onlara lazım olacaq. Hərəkət bildirən sözlərin əsasən cümlənin sonunda gəlməyi. Daha sonra tənbəl. Tənbəl sözü nə ad bildirir, nə də hərəkət bildirir. Bunun mənasını hər halda növbəti mövzularda qarşımıza çıxacaq, o zaman izah edəcəm. Oynayır. Nəyidir? Oynayır. Deməli, oynayarkən ya qaçır, ayaqlarımız hərəkət edir, ya qollarımız hərəkət edir və s. Deməli, oynayır sözü nə bildirir? Hərəkət bildirir. Yenə gələcək cümlə quracaq, deyirik ki, Əli dostları ilə həyətdə oynayır. Və uşaqlar bu cümləni dəftərlərinə yazacaqlar. Dovşan. Nə? Dovşan. Dovşan ad bildirən sözdür. Gedir. Nəyidir? Gedir. Gedir sözü nədir? Gedir sözü hərəkət bildirir. Nəyidir? Gedir. Sualı nədir? Nəyidir? Gedir. Əzvaldeynlər. Əzvaldeynlər həmçinin burada nə edə bilərik? Məsələn, ikinci cümləni yazmadan belə bir şey edə bilərik. Yazır sözü bizim nəyimiz idi? Hərəkət bildirən sözümüz. Gəlib birinci cümlənin sonunda yaza bilərik. Yazır. Əzvaldeynlər. Yəni, xəttin səliqəsizliyinə fikir verməyin, çünki mən kompüterdə yazıram. Yazır. Sualın qarşısına yaza bilərik. Nə edir? Yazır. Bəli, bu şəkildə yazsanız, uşaqların yaddaşına daha da yaxşı həkk olunmuş olacaq. Nə edir? Yazır. Və uşaqlara sual verə bilərsiniz ki, yazır sözü hansı suala cavab verir? Nə edir? Yazır. Yazır sözü nə bildirir? Hərəkət bildirir. Daha sonra ikinci cümlə üçün ikini qoyuruq və cümləmizi yazırıq. Nə dedik bayaq? Deyirik ki, o şeiri oxuyur. Daha sonra oxuyur sözün gəlib aşağıdan yazacaq, oxuyur. Qarşına nə yazacaq? Sualını. Eyni birinci cümlədə kimi oxuyur. Nə edir? Oxuyur. Daha sonra biz bugün keçəcəyimiz hərf Z hərfidir. Uşaqlara əvvəlcə sual verə bilərsiniz ki, məsələn, Z hərfi ilə başlayan sözlərdir. Məsələn, deyəcək zənbil, zər, zal, ziya və s. Z hərfinin böyük və kiçik forması çap formada bir-birinə çox oxşuyur, həmçinin əlyazı formasında da. Buradakı sözləri uşaqlar, əgər müəllimlər tapışırıbsa, dəftərlərini köçürəcəklər. Z, ər, zər. Ü, z, üm, üzüm. Üzüm. Ul, ul, d, uz, uduz, uduz. Z, ə, zə, ki. Zəki.
Əz valideynlər, çalışın uşaqlar artıq hərfləməkdən, hecalamaqdan çıxsınlar. Sözləri ürəklərində oxuyub, sözü bütün formada sizə desinlər. Onlar nə qədər hərfləsələr, nə qədər hecalasalar, bu onlarda vərdiş halını alacaq. Amma hər dəfə deyin ki, ürəklərində oxuyub sizə birbaşa sözü desinlər. İndi isə tapşırıq C-yə baxaq. Tapşırıq C maraqlı tapşırıqdır. Burada bəzi məqamlara diqqət eləyəcəyik. Və biz bu hekayəni, bu nağılı şəkillər əsasında danışacağıq. Əlbəttə ki, əvvəldə uşaqlara sual verəcəksiniz. Onlar hər birinci təsvir, ikinci təsvir, üçüncü təsvir haqqında gördüklərini danışacaqlar. Əvvəlcə nəyi təsvir edəcəklər? Hadisənin baş verdiyi məkanı. Hadisə harada baş verir? Sual verirsiniz. Uşaqlar deyəcək, meşədə. Və biz artıq obrazlar haqqında danışmışıq. Şəkildəki obrazları adlandırıb təsvir edirlər. Şəkildə hansı obrazlar iştirak edir? Qarğa və tülkü. Şəkillərə aid açar sözləri müəyyənləşdirirlər. Açar sözlər burada sizcə nə ola bilər? Açar söz o deməkdir ki, həmin sözlər əsasında uşaq mətni danışa bilir, mövzuya giriş edə bilir. Məsəl üçün, açar söz nə ola bilər? Pendir, mahnı, və ya türkün hiləgərliyi və s. Və həmin açar sözlərdən istifadə eləyərək mətni qurmağa başlayacaqlar. Həmçinin hər bir şəkildə uşaqlar ardıcılığı təsvir edəcəklər. Birinci şəkildəki haqqında danışacaqlar, sonra ikinci şəkil, daha sonra üçüncü şəkil. Obrazları daha sonra xarakterizə edirlər ki, həmin obrazlarda hansı xarakterlə xüsusiyyətlər vardır və bu söylədiklərini biz mətn adlandırırıq. Və uşaqlar hazırladıqları mətni danışırlar şəkil əsasında. Gəlin baxaq. Qarğa və tülkü nağılını mənə elə gəlir ki, bilməyən yoxdur. Əz valideynlər, bu böyüklərə aiddir əsasən. Siz uşaqlara istiqamət verəcəksiniz. Birinci şəkil əsasında danışaq. Hadisələr harada baş verir? Meşədə. Bir gün meşədə bir qarğa ağzında pendir budağa qonmuşdu. Bunu görən hiləgər tülkü bilmədi ki, bu pendiri qarğadan necə alsın və başladı öz hiləgərliyini işə salmağa. O qarğaya dedi ki, ey gözəl qarğa, ey tükləri, lələkləri, ipək qarğa, bəlkə də sənin tüklərin kimi səsin də gözəl və məlahətlidir. Oxu, meşəmiz gözəl səs eşitsin. Meşəmizə şəfa gəlsin. Və hiləgər tülkünün bu sözlərini aldınan qarğa bir dəfə qa deyib oxumağa başlayanda ağzındakı pendir düşür tülkünün ovucuna. Tülkü isə bəhbəhlə pendiri yeyir, qarğa isə nə qədər böyük səhv etdiyini anlayır. Tülkünün hiləgərliyini aldanır və o öz yeməyindən məhrum olur. Əziz valideynlər, bu gözəl şairimiz Mirzə Ələkbər Sabirin təmsilidir. Əgər istəsəniz, həmin təmsili uşaqlara Google-dan taparaq oxuya bilərsiniz. Çox maraqlı təmsildir. İndi isə iş dəftərində səhifə 41-də olan tapşırıqları izah edəcəm. Gəlin baxaq, tapşırıq A. Şəkillərin məzmununa uyğun ad və hərəkət bildirən sözlər yaz. Ad bildirən sözlər dərzi, müəllim, həkim. Hərəkət bildirən sözlər öyrədir, tikir, sağaldı. Gəlin baxaq. Bu şəkildə kim təsvir olunur? Bəli, bu şəkildə əlbəttə ki, həkim təsvir olunub. Həkim sözünü yazır. Kim? Həkim. Deməli, bu peşənin sahibi həkimdir. Həkim sözü, gəlin görək, daha doğrusu, həkim nəyidir? Həkimə aid hərəkət bildirən söz hansıdır?
Həkimə aid hərəkət bildirən söz sağaldır sözüdür. Və bura nə yazırıq? Yazırıq sağaldır. Nə edir? Deməli, həkimə aid olan hərəkət bildirən söz hansıdır? Sağaldır sözüdür. Gəlin baxaq. Burada kim təsvir olur? Müəllim təsvir olur. Deməli, bura nə yazırıq? Yazırıq. Bəs müəllim nə edir? Müəllimə aid hərəkət bildirən söz hansıdır? Gəlin baxaq. Müəllim sizə öyrədir, yoxsa tikir? Əlbəttə ki, müəllim öyrədir. Nə edir sözünün altında isə nə yazacağı? Öyrədir. Və sonuncu şəkildə təsvir olunan şəxsi də, peşəni də artıq uşaqlar özü oxuyub tapacaqlar. Və onun hansı hərəkətə və daha doğrusu həmin peşənin hansı hərəkəti icra elədiyini də uşaqlar özləri buradan oxuyub tapırlar. Deməli, kim müəllim ad bildirən sözdür, nə edir? Öyrədir. Öyrədir isə hərəkət bildirən sözdür. Tapşırıq bir. Cümlələrə buraxılmış sözləri əlavə et. Gəlin baxaq. Biz bilirik ki, heyvanlara aid xüsusiyyətlər var. Məsələn, at hansı hərəkət edir? At kişniyir və yaxud da pişik mi yolduyur? İt hürür və s. Gəlin baxaq. Qarğa ağaca sizcə nə edir? Biz bu tapşırığı mətnimizə uyğun olaraq yerinə yetirəcəyik. Qarğa ağaca sizcə yeyir. Qarğa ağaca yeyir ola bilər. Əlbəttə ki, xeyir. Qarğa ağaca düşür, düşür, ola bilər, xeyr. Qarğa ağaca oxuyur, ola bilər, əlbəttə ki, xeyr. Qarğa ağaca aldadır, ola bilər, əlbəttə ki, xeyr. Qarğa ağaca nə edir? Görürsünüz, mən nə dedim? Nə edir? Qonur. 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 Tülkü, biz artıq bu sözdən istifadə elədiyimiz üçün bu sözə artıq baxmayacaq. Tülkü qarğanı nə edir? Yeyir. Əlbəttə ki, xeyr. Tülkü qarğanı düşür. Sizcə doğrudur mu? Əlbəttə ki, xeyr. Tülkü qarğanı nə edir? Aldadır. Deməli, yazırıq. Aldadır. Mən tez-tez yazıram, vaxt çox getməsin. Aldadır. Qarğa mahnı yeyir ola bilər, xeyr. Qarğa mahnı düşür ola bilər, əlbəttə ki, xeyr. Qarğa mahnı oxuyur. Deməli, buradan da oxuyur sözünü yazırıq. Digər yerlərə də uyğun gələn hərəkət bildirən sözləri yazırıq. Qonur. Qonarkən hərəkət edir. Aldadır. Hərəkət bildirən söz nə edir? Aldadır. Qarğa mahnı oxuyur. Nə edir? Oxuyur. Və s. bu tapşırığı bu şəkildə yerinə yetirir. Z hərfinin əliyası formasına baxırıq. Çox asandır. Başı sanki R kimi gəlir. Ətəyini də iki kimi döndəririk. Bəli, Z, kiçik Z. Bura yazıb zaman, zaman sözünü qarşıdan yazırıq. Böyük Z da həmçinin eyni şəkildə və ətəyini də iki kimi. Zərifə. Zərifə sözünü də qarşıdan yazırıq və görürük ki, zərifə sözündə Z hərfi Ə hərfi ilə birləşib. Çünki Z hərfi çıxıntısı var. Zeynəb xaçmazdadır. Bu cümləni hardan yazırıq? Aşağıdakı boşluqdan yazırıq. Diqqətinizə görə təşəkkür edirəm.